Sovet nesli. Siz deyilsiniz mi bizə 70 il bizim başımızın ətini yiyib deyirsiniz ki, kitab oxu, mütali elə, indi bizə kitab oğrusu kimi təqdim edirsiniz. Ayıb deyil mi? Ona görə də Azərbaycan cəmiyyətində buna suskunluq nümayiş etdirirlər. Haradadır Yazıçılar Birliyinin üzvləri? Niyə münasibət bildirmirlər? Niyə etiraz eləmirlər? Siz gündə kitab təqdimatları keçirirsiniz. Ey dünyaya dedektiv ədəbiyyatımızın əhsanəvi, Drongo obrazı ilə dünyaya tanıdan Çingiz Abdullayev niyə səsini çıxarmırsan? Niyə etirazını bildirmirsən? Niyə deyə bilmirsən ki, Azərbaycan gənci kitab oğrusu ola bilməz? Siz ancaq pesimizm insanları aşılayırsınız. Ancaq gileylənirsiniz, ancaq şikayətlənirsiniz. Nə qədər şikayətlənəcəksiniz? Bizim ədəbiyyatımız ancaq şikayətlənən, ancaq gileylənən bir ədəbiyyatdır. Nə qədər bu cür ədəbiyyat yaradacaqsınız? Çıxış yolu, Azərbaycana çıxış yolu verən bir ədəbiyyat yaradır. Hansı əsərlərə baxırsan, hamısında bir məyusluq var. Hamısında bir məqlubiyyət var. Leyli Məcnun əsərini oxuyursan, məqlubiyyət görürsən. Aydın əsərini oxuyursan, Almaz əsərini oxuyursan, mübarizədən daha çox məqlubiyyət görürsən. Sərgüzəşti Vəzi Xanların Kənan əsərini oxusan, faciə görürsən. Biz ancaq faciəni mi oxumalıyıq? Biz ancaq məqlubiyyəti mi oxumalıyıq? Biz 44 günlük müharibədə qələbə qazandıq. Qalib ölkə olduq. Dəfələrlə biz Avropa Olimpiya oyunlarında, beynəlxalq idman yarışlarında qələbələrimiz olub. Azərbaycan şəhəri bayrağı dalğalanıb. KVM Planeta Paris Baku əsrin çempionu olub. Biz nəyə görə bugün məqlubiyyəti ancaq cəmiyyətdə təqdim eləmək, ancaq məqlubiyyət haqqında danışmalıyıq. Bugün qələbələrimizi qaytarmaq üçün uğurlu örnəklər yaratmalıyıq. Nə qədər onları, nə qədər intiharlar xəbərlərini oxuyaq, nə qədər cinayət ata oğlunu öldürür, ata qızını öldürür, oğul atasını öldürür, qız atasını öldürür. Ancaq cinayət kriminal aləmi bizi təqdim edir. Nəyə lazımdır bu kriminal aləm? Niyə biz kriminal aləmdə yaşamalıyıq? Mən bundan ötürü hər gün hər hansı bir şəkildə öz sahəmiz üzrə, təşkilatımızın əsas prinsiplər üzərində kitab təbliğatını aparacağım. Cəmiyyətim oxumalı, bacarmalıdır. Və çox təəssüflər olsun ki, çox az qisim kitaba maraq göstərir, çox az bir qisim kitabla yaşayır. Və təəssüflər olsun ki, vaxtı ilə Nərman Nərmanovun və İsmail Qasplanın qiraətxanaları var idi çarizm dövründə. Vaxtı ilə Səfəvilər İmperiyası dövründə Ərdəbil kitabxanaları var idi. Haradadır onlar? Vaxtı ilə Azərbaycanda mədrəsələr var idi. O mədrəsələrdə nə qədər şairlər, yazıçılar, memarlar, xəttatlar yetişirdi. Dünya şöhrətli xəttatlar, dünya şöhrətli memarlar, dünya şöhrətli şair yazıçılar, qəzət adamları, qələm adamları yetişirdi. Haradadır onlar? Dünyəvi təhsil görmüş insanlar arasında hanı bizim istedadlı alimlərimiz, professorlarımız? Niyə biz bunları dünyaya tanıtmırıq? Varsa niyə tanıtmırıq? Niyə tanıtmaqdan uzaqıq? Nəyə lazımdır bu Koroğlular? Bugün cəmiyyətə Koroğlular təqdim edirik. Bizə Koroğlu lazım deyil, Koroğlu dövrü bitdi. Qaçaq Nəbi dövrü bitdi, Səttarxan dövrü bitdi. Səttarxan da kim olduğunu biz hamımız bilirik artıq. Qacar dövlətinə qarşı, Qacar xanedanına qarşı üsyan qaldırmış insanlardır. Mən ona görə deyirəm ki, ürəyim ağrıyaraq deyirəm ki, bizim cəmiyyət mənəvi deqradasiya uğrayır. Biz məyusluq vəziyyətində yaşamamalıyıq. Biz mübarizə aparmağı bacarmalıyıq. Biz dövlətimizin suverenliyini, dövlətimizin ərazi bütövlüyünü canla, başla hər gün çalışmağı bacarmalıyıq. Dövlətimizə kömək etməyə bacarmalıyıq. Bugün mənasız və la əhəmiyyətsiz sayılan o qədər mövzuları müzakirə edirlər ki, hansı icra başçısı həbs olunur, onun gündəmə gətirirlər.
Bu dövlətimizə zərərdir axı. Niyə biz bizim ölkənin mövzusu ancaq bununla, bu məsələlərlə bağlı olmalıdır? Və niyə bunu müzakirə edirik? Mən bunu başa düşə bilmirəm. Və ayrı-ayrı vaxtda bunu niyə təhlilə çeviririk? Elə bir mövzudan çeviririk ki, bu sanki biz bunu bilmirik. Məyər bilmirik ki, cəza başçılarının 90% rüşvətxor, korrupsiyoner. Bunu prezidentimiz də dəfələrlə deyib ki, onlar korrupsiya ilə, rüşvətlə məşğuldurlar. Çünki bunlar Sovet dövründə həmin o xüsusi mülkiyyətlə mübarizə aparırdılar. Kapitalizmlə mübarizə aparırdılar. Bugün onlar kapitalizm quruluşunda yaşaya bilmirlər. Sağlam yaşaya bilmirlər. Çünki o quruluş onlara yatdı. Bunu niyə başa düşmüşsünüz? Bunu niyə dərk eləmirsiniz? Və onun ailəsi sağlam şəraitdə, legal şəraitdə yaşaya bilmir. Çünki savad yoxdur, intellekt yoxdur. Çünki 70 il ərzində Azərbaycan cəmiyyətində manqurtlaşma siyasəti yürüdüldü. Bunu da yaradan Vladimir Lenin olub. Yosif Stalin olub. Azərbaycanı işğal eləyən 28 apreli dövründən etibarən Azərbaycanın başına bu oyunlar gəlib. Türkmənçay müqaviləsindən sonra Azərbaycanın başına oyunlar gəlib. Azərbaycanda nə qədər qanunsuz hadisələri hamısının başında Rusiya dayanır. Və niyə görə biz Rusiyanın adını çəkməməliyik? Niyə Rusiyaya qarşı açıq mübarizə aparmağı, müstəqilliyimizi onun əlindən almışıq? Onun əlindən şəhid qanı, şəhid qanı bahasına biz torpaqlarımızı azad etmədikmi? Etdik. Nəysə, mən çox vaxtınızı almaq istəmirəm. Mütəmadi olaraq bu canlı yayınlarda mən bu kitablar haqqında geniş müfəssəl məlumatlar verəcəm. Hər birinizə təşəkkür edirəm. Sağ olun, atamız var olsun.